Əziz dostlar, bir məsələni də istəyirəm sizin diqqətinizə çatdıram. Baxın, gördüyümüz bu maşına cərimə yazılıb. Nə qədər yazılıb? 600 kron yazılıb. 600 kron görürsünüz. Niyə yazılıb? Deməli, vaxtı da yazılıb. Bu vaxtdan bu vaxta qədər yazılır ki, məsələn, bu maşın ödəniş eləməyib. Yəni, maşını burada saxlayıb, amma ödəniş eləməyib. Onun üçün də buna yazmıyorlar, məsələn. Buna yazıblar. Buna yazıblar, görürsünüz, göründüyü kimi. Görə indi yaxınlaşacaq nə qədər yazıblar. Eyni qiymət buna da olmalıdır. 600 kron da buna yazıblar. 600 kron nə qədərdir? Bu vaxtda göstərək plan vaxtı. 600 kron nə qədərdir? 600 kron demək 60 euro təxminən və 60 euro da bizim puluna hesablayın görün nə qədər olur. Yəni bu maşınlar ödəyicidir. Tutaq ki, bir günlük və ya da birinci saatlıq maşını saxlamaq üçün belə deyək 2 euro, 3 euro, 4 euro ödəməyib, özdə o 600 kron dediyimiz o 60 euro ən aşağı həddə, ondan aşağı cərimə həddi yoxdur. Amma bir şey də xatırladım ki, burada insanların maaşı çox yüksəkdir. Azərbaycanda kimi elə deyir ki, bir dəfə deməli, aldığı pulu cəriməyə versə, ondan sonra bütün dolanışına təsir etsin. Yox, sadəcə olaraq bir dəfə, bax görürsün, maşınların hamısı ödəyibdir, tək o ikisi ödəməmişdir, onlara yazıblar. İndi onu da sizə göstərəcəm ki, yuxarı başda hansı nişan altında durublar ki, bunlar deməli cərimələnirlər. Nişan nə deyir? Məsələn, bu maşının, yox bu deyir, bəzi şeylər var ki, parkering hətta çox ucuzdur, gününə nə qədər. Yəni, burada yaşayan insanlar üçün çox ucuz da ola bilər. Həddən artıq ucuz da ola bilər. Onun üçün də pul ödəmək burada parkering üçün, maşını saxlamaq üçün pul ödəmək çox vacibdir, yoxsa o cəriməni alırsan. Yəni, naxaqdan burada səni cərimələmə məsələsi yoxdur. Naxaqdan sənin cəriməsələr, sən şəklini çəkirsən, göndərirsən onlara ki, bax, mənim burada maşımı naxaqdan cərimələyiblər, o zaman sən pulunu geri alırsan. Yəni, o normal bir hal. Gördünüz mü, bu qədər mən yol gəldim və burada maşınlardan yalnız ikisinə cərimə yazmışlar. Və nişan nədir, onu mən sizə göstərirəm. Deməli, yazır ki, A taksasından ödəniş olmalıdır və soluna yaşayanlar üçün bu şey ucuzdur, yəni çox ucuzdur. O orada ödəyəndə göstərir. Mən düymə var ki, soluna yaşayıram deyə. Yəni birinci gün saat 7-dən 10-a qədər avqustdan saxlamaq olmaz. Yəni burada bütün günü saxlasan pulludur. Onun üçün də sən o pulu ödəməlisən və saatı da ola bilər ki, 1 euro, 2 euro olsun. Belə, dəyərli dostlar. Bunu mən istəyirəm sizin diqqətinizə çatdıram. Çox təşəkkürlər.